Qız Qalası rəsm qalereyasında gənc rəssam Cəmil Hüseynovun İşıq və Kölgə Oyunu adlı ilk fərdi sərgisi açılıb. Mərasimdə sənətsevərlərə rəssamın bir-birindən maraqlı 30-dan çox rəsm əsəri nümayiş olunub. Rəssam əsərlərinin hər birində sanki işıq və kölgə ilə oynayır. Bu da kətanı gözə görünməz torla örtərək sonda əsərlərin ən güclü cəhətlərini üzə çıxarır. Rəssamın ilk fərdi sərgisi də elə işıq və kölgə oyunu adlanır. Daim incəsənətin rəssamlığın sirlərini ilhamlanıb, lakin onları təkrarlamır. Çəkdiyi rəsimlərlə öz üslubunu yaradır. Harada son 7-18 yaşımda birinci dəfə mən yağlı boyanın işləmişəm, mənim birinci şəkilim. O da portret idi. Klasik incəsənət mənim üçün çox maraqlıdır. O çox çətindir. Heç vaxt bilmirsən səndə şəkil alınacaq, yoxsa yox. Və mən istəyirəm, mən xoşlayıram natura ilə işləməyə. Ona görə ki, natura ilə işləyəndə, adamla işləyəndə, bilirsiniz, hələ bir adam sizin üçün açılır, öz ruhunu göstərir, öz filmi. Gənc rəssam insanlarla canlı ünsiyyətli işləməyi daha çox sevir. Elə buna görə də Florensiyada təhsil aldığı zaman rəssam bütün zamanını bu işə sərf edərək özünün portretlər qaleriyasını yaradıb. Cəmilin bu addımı isə valideynləri tərəfindən heç də bir mənalı qarşılanmayıb. Acıqlanırdım ki, sən İtaliyada oxuyursan, heç İtaliyanı gezmirsən. Bir Romaya gedginən, bir Siciliyaya gedginən, bu şəhərləri baxginən, muzeyləri baxginən. Oysa mənə dedi ki, yadımdadır, o dedi ki, mən burada bir dəqiqəmi də olsa, kənar işlərə ulduzlu an deyirlər də, yoxsa tək onun üçün yox, bizim üçün, mənim üçün, xanımım üçün bu çox önəmli bir gündür. Cəmil Hüseynovun çəkdiyi portretlər çox unikaldır. Rəssam yaratdığı hər bir portretdə qarşısındakı insanın bütün emosiyalarını, baxışlarını və əhval-ruhiyyəsini tam dəqiqliklə əks etdirməyi bacarır. Sərgidə nümayiş olunan natürmortlar da reallığa maksimum yaxınlığı ilə fərqlənir. Onun çəkdiklərinə kiçik baxış zamanı belə xırda nüansları duymaq olur. Bu insan böyük bir məktəb keçib və rəngkarlığın incəliklərini gözəl hiss eləyir. Onun əsərlərində qeyd rəngkarlığın əsasları olaraq gözəl o hissiyyəti var. Gözlərimə inanmadım ki, doğrudan da bu cür cavan rəssam bu cür yaradıb. Halal olsun, yəni ki, əziyyət çəkib, çox gözəl yaradıb, çox böyük təsirat göstərir. Bu əsərlər klasik, daha çox akademik üsluba olduğuna baxmayaraq, müəllifin özünə məxsus tərzdə onları təqdim etməsi həqiqətən təqdirə layiqdir. Düşünürəm ki, bu Avropa